Şu günü güzel kabahat bu. Dertimiz bir defa ben getdim onun qəbuluna düşdüm mənim baş ağrısı. Dərdimlə əlaqədar. Getdim onun qəbuluna girməsin. Sualə xanım. Getdim tut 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 qapını döydüm içəri girmək üçün. Mənim dalı qapıdan soxdular belə Bakıya getdim. Dedi burada otağı. Mən belə kansana axıranı yalacaqdır. Gəl bir şey elədi. Həcəli xanım gələcək. Oturdum. 4 saat oturdum. Səsir şeydə deyən bürəm. Ayaq yolla, oyda burda getmək istəyirəm, ölləm. Açı, belimdə qırıca oturadam, nə qədər otura bilərəm? Gözlədim, gözlədim, gözlədim. Gələm, gələm, əli mənə həsatı var. Salat, gün gələmədik, gözlə. Səhər gələr. Nifrət oxudum, gələm. Mümkünlə, dəsə eləyəcəm əm. Dəsə eləyəm, gələ xanım, gələ xanım. Qardaş, 15 ildir seçmiş, 15 ildə gələ xanımın üçün görürsən gözə qovulur. Yo, açıq danışan, görürsün. Gəlib bir dəfə dərdimiz demiş ki, nənələrin, babaların əleyhinə qanun qəbulu pensiya yaşını qaldıranda, pensiya stajını artıranda, pensiyanı iki cəzə qoyanda imza atanda yatmasa babalar. Bəli, bən gözəl imza orada idi. Orada idi. Sən də gəlib yanana öpürsən, demək sən səmimi deyirsən. Sonra bütün İsaqbağda ki, bütün 43 dənə kənddə bayrağı mən qaldırmışam. Hələ o bir kəndə gəlmişdi. Bir dəfə gəlmişdi. Çəkiliş deyə harada verirsən bir. Həmin o cəhələ əl yılan. 2017-də mən qəza keçirmişəm elə. Qanı qanla yumurlar da, qanı su ilə yumurlar. Yəni, deyir, bir nəfər də rəhmətə getdi, yarın oğlan yerisə bilər, Sadıq Soltanı oğlu. Ucardan gələndə. Orada oldu. Ucardan gələndə. Həmin insan vurdu, qaçdı, mən indi hara gedirəm ki, bu əcraflıq edib da. Bunu tapın çıxardım. İndi sən, mən istəyir sən oğul, istəyir bax o olsun, istəyir bax mənim kətçim olur. Zərdav, yazılıb zərdav. Mən ona bir səsim. Yəni, çəkib verirəm, mən Cəhali Əliyevə açıq edirəm, səs verməyəcəm. Mən özüm. Bu bir. Kim zərdavlı da səs? Kimin izlə çıxıb bu şey deyirlər, mən Qarabağlı, sən nəqsə, onu bölgələr deyil. Qardaş, mən də bir vətəndaşım, azıq demokratiya deyil. Mən zərdavlıya verirəm, bax səhə verirəm. Ha, qardaş. Xeyrin də olsa, zərərin də olsa, səhsiz mələqində zərdav Mən bir dəqə şərəf edəcəm. 15 il bundan qabaq seçilib. Cəhalə xanım. Bu şuna 15 ildə 15 dəqiqə əhali ilə söhbət edir. İndi gəlin ki, bir söhbət edir. Siz eləmişsiniz. Elə mən də deyirəm ki, o da o vaxt elə deyirəm. Qoy mən deyirəm ki, bu gün Cəhalə mənim bu görüşlərimdən sonra izdihamlı görüşlər keçirdik. Görüşümdən sonra Cəhalə artıq qapı-qapı düşməyə başladı, gəzməyə başladı. Düşmək, yox, bax, yaxşı o gəlirsə bizim kəndə var, ha. Yox, yox, bu kəndin də, mən də bu cəmiyyətdən, mən bu kəndin də yaşadım. Niyə deyilir ki, gəlir, mən çıxıma qaçıqam da, deyəm, mən sən görəcəm. Mənim, niyə bizə göstərmələr olur? Əsər, qoşma deyəm, qoyun, mən deyəm. Elə mən də gəlmişəm ki, uzaqlaşdıraq da, mən olum deyib da. Səsləyəm. O niyə gəlmir? Elə vəkil uzaqdır. Mən o vəkil deyiləm, mən vəcələ. Bilirəm, İndi mən Cale, deyirəm ki, mən Zərdavlıya verəcəm. Mən Zərdavlıya rəqibi bildim. Bizim də dərdimiz var. Yəni, yarışırıq. Yarışırıq. Mən bağıramıram. Mən Zərdavlıya, mən bilə baxıram ki, Zərdavlıya nətə dağ vurubsa, mən Zərdavlıya vəkilin olsun, onu müdafiə edə bilmərəm. Mən Zərdavlıya bağıramıram. Mən Zərdavlıya bağıramıram. Buyur, qardaş. Yaxşı, onu çəkirlər, çəkirlər. İmini, məni çəkirlər o barədə. Mən sizin yaxşı tərəfinizdən danışmışam. Onu niyə göstərmirlər? Gedib əsrə, orada bir qısa siyah səhərim olub, bağışlayın, üzr istəyirəm. Əsrə olur, Allah bağışlasın. Götürüb orasını çəkib paylaşırlar, mənim sizə qarşı danışdığım yaxşılıqdan bir dələ yox. Yox, bunu danışanda haqqı, ədaləti Allaha başı üstündə görürlər.